2008-ci il iyun ayının 13-də Yevlax rayonunun Aran qəsəbəsində Roza Bədəlova soyadlı qadın öz evində öldürülmüş vəziyyətdə aşkar edilir. İlkin müayinə aparılarkən onun boğulma nəticəsində qətlə yetirilməsi ehtimal edilir. İstintaq üçün ən vacib amillərdən biri az yaşlı uşağın həmin hadisəni görməsi hesab olunur. Hadisə yerinə baxış keçirilərkən müəyyən olunur ki, cinayət Aran qəsəbəsi Nigar Rəfibəyli küçəsindəki 5 nömrəli evdə baş verib. Otaqlardan birində Roza Bədəlovanın meydi üzü yorğanla örtülmüş vəziyyətdə və qana bənzər maddənin izləri aşkar edilir. Evdən 160 metr aralıda Bakı-Qazax dəmir yolu xəttinin yaxınlığındakı su arxında cins şalvar, qara rəngli corablar, dəsmal, 2 ədəd ticarət yarlığı, mərhumun əynində olmuş mayka və gecə köynəyi götürülərək maddi sübut kimi işə əlavə olunur. İş üzrə təyin olunan məhkəmə tibbi ekspertizasının rəyində göstərilir ki, qadının ölümünə boyun üzlərinin əllə sıxılması nəticəsində baş vermiş mexaniki asfiksiya səbəb olub. Həmin tarixdə Yevlax rayon prokurorluğunda cinayət məcəlləsinin 120-ci maddəsi ilə cinayət işi başlayır. İstintaqa qətlin açılmasında hadisənin şahidi olmuş 11 yaşlı Talih Bədəlov köməkliyi göstərir. Onun söylədikləri əsasında məlum olur ki, bibisini qohumları Bəhruz İsmayılov öldürüb. Araşdırma aparılarkən İsmayılovun törətdiyi oğurluq cinayətinə görə rayon məhkəməsinin hökmü ilə azadlıqdan məhrum edilməsi və hazırda Ədliyyə Nazirliyinin penitensiar xidmətin 4 saylı məntəqə tipli cəza çəkmə müəssisəsində cəza çəkməsi aydınlaşdırılıb. Orana əlaqə saxlayan prokurorluğun müstəntiqinə Bəhruz İsmayılovun iyunun 9-unda atasının xəstəliyi ilə əlaqədar 5 gün müddətinə icazə alaraq Yevlax rayonuna getməsi məlum olur. Cinayət törədiləndən 4 gün sonra axtarışda olan Bəhruz İsmayılov yeznəsi Şakir Əhmədovla görüşərkən polis əməkdaşları tərəfindən Bakıda həbs edilir. İbtidai istintaqla müəyyən olunur ki, iyunun 13-də o sərxoş halda saat 4 radələrində əmisi Əliş Mahmudovun arvadı Roza Bədəlovanı qəsdən öldürmək niyyəti ilə pəncərədən sonuncunun yaşadığı evə daxil olub. Azyaşlı Talih Bədəlovun gözləri önündə qadına əlləri ilə çoxsaylı zərbələr vuraraq müxtəlif dərəcəli bədən xəsarətləri yetirib. Roza Bədəlovanın köməksiz vəziyyətindən istifadə edən İsmayılov onu zorladıqdan sonra əvvəl əlləri, sonra isə şalvarının kəməri ilə boğub öldürüb və evdən 60 manat pul, mobil telefon, qızıl üzü, sırğa, şalvar, köynək və corabı quldurluq yolu ilə talayıb hadisə yerindən qaçıb. Haradan keçdi? Pəncərədən. Aha. Hansı pəncərədən keçdi? Sən keçdi. Burada da atmıştı, burada. Burada da atmıştı. Burada yer var, iş yok. Sonra hadisem daha. Tam danışır, ayrı danışır. Bəhruz İsmayılovun cinayət məcəlləsinin 120-ci qəsdən adam öldürmə, 149-cu zorlama və 181-ci quldurluq maddələri ilə təqsirləndirilməsinə dair cinayət işinin məhkəmə prosesi hakim İlqar Murquzovun sədrliyi ilə keçirilib. Müttəhim Roza Bədəlovanın əmisinin 4-cü arvadı olmasını bildirməklə onu ailə daxilində olan söhbətlərə görə öldürdüyünü göstərib. Hadisə 20-ci olub. Səhər yaxın saat 4-3 radələrində var. Şişkili vəziyyətdə olmuşam. Belə də ki, ailə söhbət, dünətən, yəni, bu gətirəndə o bütün qonşu, yəni, çoxsu deyir ki, belə deyil. Hamısı onun üstünə müdafiə eləyir. Belə mənim səhv edir. Yəni, 7 il o gəldi, 7 il deyir ki, qonma qarabı bir-birinə dar. Yəni, belə ki, bunu yollaşı deyir, mənim öz dədəm gətirib onu, belə. Hamısı qorusun, mənim belə ki, ona deyirlər ki, başından bir tükəyəsi yoksa, biz sizdən tutayım. Belə söhbət olubdur, onlar da qorxulur. Hamısı qorxulur, çövbədə mən sənə deyəm. Hamısı qorxulur ki, nəsə ola bilir. Mən müsabətini eləmişəm, belə də ki, mən ora tamam məqsədən girməm.
Öldüm mən niyyətlə gəlmişəm. Buna demişəm, üstünə qədər demişəm. İndi axı işim deyil. Getdim, evde pəncərəni çəkdim. Yataqdaydı, boğdum onu. Almalı kəmərlə öldürməmişəm. Mənim ki, belimə kəmər olmadı. Həmin vaxt mənim cins şalvarı yoxdur, kəmərim olmadı. İçində ki, mən deməmişəm ki, mənim pul verir, mənim qızıl verir. Hiç belə qızıl da görməmişəm. O qızıl yazıqda hiç mənim razı verir. 160 manat pul olur, götürmüşəm. Xeyr, heç nə, ayrı heç. Qızıl da götürmüşəm. Görsən deyirəm, götürmüşəm. Nə orada nə var, hamısı sudur. İsmailovun sözlərinə görə iyunun 12-sində axşam saat 23-də qohumlarının toy məclisindən gətirdiyi bir şüşə çaxırı və arağın yarısını öz evlərində içib. Atası sərxoş olduğunu görüb onunla mübahisə etdiyinə görə əsəbləşib və özünün sol qolunu 17 yerdən ülgüclə kəsib doğrayıb. Əmisinin Rusiyada olduğunu bilərək onu arvadını öldürmək məqsədi ilə gecə saat 3-dən sonra onların evinə gəlib. Pəncərəyə vurulmuş sintetik materialdan olan toru cırıb eyvana, sonra isə yataq otağına daxil olub. Qadını boğarkən sonuncu ayılaraq qışqırıb, onun səsinə yanında yatan az yaşlı oğlan uşağı da oyanıb qışqırmağa başlayıb. Roza Bədəlova onun barmaqlarından dişlədiyinə görə İsmailov onu çarpayıdan dartıb yerə salıb, xırıldadığını görüb öldüyünü zənn edib və su içmək üçün eyvana çıxıb. Yenidən yataq otağına qayıdan Bəhruz, qadının ölmədiyini görüb ayaqlarından tutub sürüyərək digər otağa aparıb və orada zorlayıb. Rozanın növbəti dəfə boğarkən onun sifətinə yumruqla zərbələr vurub. Öldüyünə əmin olan İsmailov onu eyvandan sürüyüb digər otağa aparıb və üzünü yorğanla örtüb. Ümumiyyətcə, bu mərhumu öldürməkdə məqsədi nə idi? Məqsədim olur, ağrı sür. Qovun məqsədini gerək gəlişim. Məqsədim olur, ağrı məqsədim olur. Yox, bir insanı həyatdan mərhum edirsiniz. Onun əsaslı məqsədiniz nədən ibarət olur? Yəni, bunu izah edin, məhkəmə deşirsiniz. Məqsədim olur, yəni... Gediş-gəliş olmuyor da, bir məqsəd olur. İndi bir insanın evinə gediş-gəliş olmayan da onu öldürmək lazımdır. Bir insanın nəyi, daha ki hamısını. Aydındır, yəni bu ümumiyyətcə sizdə nəsillikcə qərara gəlinmişdi onu? Xeyr. Və niyə siz qərara gəldiniz ki, məqsədə öldürmək lazımdır? Bir də işgirib edir, tanışalım. Həmin hadisə günü, evə daxil olarkən və Roza Bədəlova yataqda deyirsiniz ki, yaxınlaşdı və boğmalı. Həmin vaxtı onun yanında kimsə var idi? Adı bilirsiniz? O oyandı, yoxsa yatılı idi? Yox, mənim boğana sual idi. Boğum üçün boğana idi. Ondan şey yanında sual idi. Ona bir söz dediniz və yaxşı bir tələb edildi? Yox, hiç dedim. O da yazdı ki, pısaq iç, mənə pısaq olun. Mənə pısaq olun, mənə pısaq olun. Yox, aydındır. Deyirəm, ondan bir şey tələb edildiniz. Nəyinsə yerində isim və yaxud da... Bəs o sizə nə dedi? Elə adi qəbul elədi, sizin evdə həmin hərəkət eləmədi? Adi qəbul eləmədi, deyirək sakin, kimsən də, deyirək fəyat edəm, fəyat edəm, tamam. Və sizin o hərəkətinizi necə qəbul elədi? Heç nə deməyəm, heç. Adi heç nə deməyəm. Heç bir şey deməyəm. Bəd, sizə iddiam verilir ki, həm də siz həmin hadisə vaxtı mərhum Bədəlovları zorlanmışsınız. Bununla bağlı nə deyə bilərsiniz? Olur. Bəs o hərəkətdə nə üçün eləmişsiniz? Nə bilir, şey qomşunun eşidir. Özüm olmamış. Özünüzdə olmamış. Siz o hadisə törənlərindən sonra neyinə sağa getdiniz? Gəlin baş yerdim. Bilirdin ki, talih görürdü sən də. Bəli. Bilirdin ki, bunun üstü asılacaqdır. Özün də cəzə... Belə qaçmalı dönmək sənarı qaçasın. Yox, mən cəzəyimə, məntəqə tipli cəzəyimə məsəsindədir. Yəni, azdan çoxdan qanunlardan xəbərim var da, düzdür. Mən sən bilirdin ki, Talib bunu görübdür və sən heç ələ qaça bilməzsən. Ələ qaçasın. İki dənə polis edər. Mən yəni deyirəm, mən heç ələ qaçasın. Prost qaçdım, o demək ki, mən onun boğanda xırıldı dedim, ola bilər ki, ayıq olar. Evdə mobil telefon gördüm, mən ələ qaçalayım, yezinəm. Yezinəm orada ifadə gedir ki, görəm, mən pulumu qutardım, demişəm, görəm, mən apar şey edir. İstədəndə təsir. Mənə də söz demək. Demişəm ki, gedirəm, mən polisi təsir olub. Siz deyirsiniz ki, mən onu zorlamışam da. Bəlkə sizə kimsə təsir edib. Çünki belə ifadə edir. Mən etiraz edirəm bu suallara. Özür dilerim, həqiqətən də belə bir hadisə olubdur. Könüllü ifadə verməyəm, belə ifadə verməyəm. Məhkəmədə sırf könüllü ifadə edir. Yox, yəni sözüm ondadır ki, görürsünüz, səmimi etiraf edir. Mən özür dilerim, mən əsar qalmışam ki, heç bir təsir olmadan belə bir ifadə verməyəm. Bakıya getməyi qərara alan İsmailov az yaşlı Talihə hədə-qorxu gələrək Rozanın pullarını tələb edib.
Uşaq pulların yerini bilmədiyi üçün oturduğu taxtı axtarmağa başlayıb və nəticədə göy rəngli xalatın altında pul kisəsini tapıb. 60 manat pulu, mobil telefonu, qızıl üzüyü və sırğanı götürən Bəhruz bu dəfə talihdən dəyişmək üçün paltar istəyib. Geyinəndən sonra o həyət qapısını küçədən qıfılla bağlayıb və evdən çıxıb. Torbaya yığdığı paltarları qamışlığa atıb, öz evlərinə qayıdan İsmailov təzə köynək və şalvar geyinib. Daha sonra isə Bakı-Qazax yolunun Mingəçevirə gedən yolla kəsişməsindəki dairəyə çıxıb və yol avtomaşınlarından biri ilə Bakıya gəlib. Çoxdan var. Öldürmə ehtiyatı çoxdan. Nə görə səndə? Ananla dalaşan məqamdan o vaxt demişəm. Ananla dalaşan məqamdan daşıqdı. Elə həmin vaxtdan da beyninə girdi ki, bunu öldürəcəksən. Və o nə qədər vaxt keçdi? 2 il. Elə 2 il girə vaxt ardın da yəni. Kəzdən beynimə girdi. Neçə yaşın var sənə? 24. 24 yaşından sənə də. Sən o insanı yaratmışsan ki, onu da qətlər etirsən. Hadisə ilə sizin həyatın ara məsafəsində gələrdim. 150 dolar. Araq içməzdən əvvəl ümumiyyətlə həmin gün hadisə törəcəyim barədə qət eləmişdim. Və bir insanı həyatdan məhrum eləmək üçün spirtli içi qəbul eləmək bir o qədər mi ehtiyac var idi? Spirtli işləyini toydan götürmüşəm, toydan. Mənə gəlir, toy olsaydı, hiç bu hadisə olmaz. Yəni, sən spirtli içki içməsəydin, olar olmaz. Ola bilsin ki, o hadisə olmazdı. Nə qədər yaş fərqiniz var sizin mərhumla? Yaşı var. 24 yaşı var. Bəs onun neçə yaşı var idi? 2 dəvə dönüm zavadlı, mənə nə qoyum ki? Lapere 40-cı arıba. Əmrlikdən çarpmışsan onu. Ali? Əmrlikdən çarpmışsan. Gəl çıxmış kim şey. Məhkəmədə ifadə verən zərər çəkən Əliş Mahmudov iyunun 7-sində Rusiya Federasiyasına getdiyi üçün hadisə vaxtı evdə olmadığını bildirir. Onun və mərhum arvadının qardaşı oğlu Bəhruzla normal münasibətdə olmasını deyən zərər çəkən, əvvəllər müttəhəmin dəfələrlə evlərindən müxtəlif əşyaların 5-10 manat pul oğurladığını inkar etmir. Bu ağır cinayətə gəldiyidə isə Mahmudov bunun baş verməsi səbəbini bugünə kimi anlamadığını qeyd edir. Evin oğlu kimi mən onu tanımışam. Həm yoldaşım, həm özüm. Evin oğlu kimi. Gələndə öz oğlumuz kimi biz onu bilmişik. Elə istəyirəmişik. Onun haqqında mən heç bir deyə bilmərəm. Onda bir dənə mən deyə bilmərəm ki, o, məsələn, bir onda bir pis hərəkət, nə bilməli, düzdür, xırda para şeylər götürüb evdən. İcazəsiz, məsələn, olub belə şeylər. Amma biz onda heç bir şey görməmişik. Öz balamız kimi onu görmüşük, helə hissələmişik. Heç bir onda bir daxili bir hərəkət, bir pis hərəkət evdə, məsələn, mənə qarşı, yoldaşıma qarşı. Biz, mən əgər onu bilsəyim ki, onda azacıq da olsa bir səhv hərəkət var. Mən onu qarşısına alardım yəqin ki. Mən bilməmişim. Ümumiyyətcə, bu həyat yoldaşınız da Roza Bədəlova ilə təqsirlənən şəxsin nə kimi münasibətləri var idi? Çox gözəl. Çox gözəl. Belə bir aralarında hər hansı bir narazılıq olsun? Narazılıq mən Rusiya Federasiyasında olmuşam. Təbii ki, üçün bundan artıq nə isə bizə gəlibdi, mən evdə olmamışam, nəsə icazəsiz aparıb. Daha doğrusu, düz deyəsək, oğurubdur mu, nə bilim, nəsə aparıb bizdən. Yoldaşım gedib anası ilə biraz münaqişə yaradıb.
değişiblər, anası ilə mənim yoldaşım. Mən bunu xeyli, yoldaşım mənə 7-8 ay keçirdən sonra dedi ki, Bərud gəlmişdi, gəlmirdən icazəsiz, oğruq edib bizdən, nə isə götürüb, bilmirəm. İndi ki, mən bilmirəm, nə aparım, nə aparmayıb. Deyir, mən bunu çox gec bilmişəm. Öylə belə, indi qadın da değişiblər. Öz aralarında söhbət olubdur. Aydındır. Ümumiyyətcə, Mahmudov, bəli. Yəni, bu cür ağır cinayətə törədilməsində səbəb sizcə nə ola bilər? Heç bir şey. Yəni, elə bir yoldaşınızın, o bayaq deyir ki, qohumlarımızla danışmamağı, elə bir şərait yaratmışdır mı ki, təqsirləndirilən şəxs ona qarşı yəni, belə bir ağır cinayət? Elə onda anası ilə, mənim yoldaşım anası ilə biraz söhbət olubdur. Yəni ondan sonra... Ondan sonra biz ümumiyyətlə gəlişimiz olubdur. Ondan sonra təqsirləndirilən şəxs ümumiyyətlə sizə gəlib gedirdi. Ona qarşı münasibət necə olsun? Çox güldür. Qədərov talihsi nə izdi? Mən qaynımın oğludur. Qaynınızın oğludur? Bədirov Tahirə də? Qaynımın yoldaşı. Sizin uşağınız yox idi həmin mərhumla? Mərhum tək qalırdı siz gedəndə Rusiyaya? Xeyr, mən dedim ki, get qardaşın uşaqlarının birini gedir, sənə qaldım. Necə təvəllüd deyil? Kim? Mərhum. Əlvaldı. Sizin heç bir düşmənçiliyiniz ədavətli? Xeyr, çox gözəl münasibətimiz var. Şəhətiz tələbiz var. Bəli. Şəhətsiz. Şəhətiz tələbiz var. Heç bir şey yox. Şəhətiz yox. Müttəhim evdən yalnız pul götürdüyünü etiraf etdiyi halda zərər çəkən həmin pul kisəsində qızıl əşyaların olmasını göstərir və hazırda onların yoxa çıxdığını təsdiq edir. Yoldaşımın üzü yolu parmağında, bir də sırğası olur. Sırğası deyəndə bir küt sırğa olur. Bəli. Bir dənə də üzük. Bəli. Ay, sağ ol. Siz Rusiyanın içəsində getdiniz? Yedisində getmişəm. Həmin əşyalar yoldaşınızdaydı mı? Bəli. Ay, sağ ol. Qaydanda evinizdə, sonra o mobil telefon var, onu da deyil götürdü. O mobil telefon kimin olur? Mənim. Sizin olur. Siz yoldaşınıza qoyursunuz, doğru mu? Evdə qoydum ki, zəng eləyəcəm. Qaydanda siz evə o bir üzük, bir üzük, bir də bir küt sırğa. Onlar tapdınız evinizdə? Xeyr. Sorun bizə odur ki, mən nə qalmışam sizdən? Dedi bilmirəm. Mən evdə olma qalmışam. Adını qoydu, hə, qıbrət lazım deyəsən. Mən üstündə bunun gedişində də ifadə vermişəm. Mən evdə nə olur? Evdə işlə olur, mən deyimlə möhtəmələr. Belə məndə iqra olubdu, belə mən vaxtı Şahinlə, bu Taliyyənin qardaşına olan vaxtı, olub qalmışdı bunlar da, getdim onu gətirməyə, biraz da Taliyyə bağışı da evləndə olurlar, həmən vaxtı, həmən periodda. Məsələn, nə söhbət olsa, o üçün komitəyə götürüm gəldim, mən də hissəndim, o zaman mənə nəsəz, biraz axalı söz edirdim, mamam getdim, mamamdan bir getdim, mamam qapıdan içəri girməyə qoymadı, deyək, çıxcağını qoydu, nəsə, nələq sözlər deyir, mamama cırmaq atır, mamam burası cırıldı. Ali, mən orada eşək götürməmiş. Sualın var? Sualın nəsə olmur, deyir. Sualın var. Əmrim deyir, səndən yaxdırdığı ki, bu kişi sənə qarşıda elə münasibətdən danışır. Mən nə deyirəm ki, sual, mənə Ali, nəsə olmur, heç bir sual. Yekəxana danışır. Yekəxana nə danışır, Allah vələm. Öyük bir iş görmürsən, hələ bir üzü istəmək əvvəldə. Belə üzü istəmək peşmanım da, mən üzü istəmək, əlbət üzü istəmək. Şahid qismində dindirilmiş Tahirə Bədəlova bildirir ki, oğlu Talih səhərə yaxın ağlayaraq evə gəlib və bibisi Rozanın Bəhruz tərəfindən döyüldüyünü deyib. Qadının sözlərinə görə Roza Bədəlovanın meyidini onlar yorğanla örtülmüş vəziyyətdə tapıblar. Bax, bu uşaq oradan qaçıb gələndə sizə nə söylədi? Nə dedi, onu da mərkəmi? Elcə dedi ki, baba, dedi, bəy, sən heç tez gəldi, dedi, baba, Bəhruz gəldi, bibimi apardı. Məni də vurdu, saldı mənim rotava. Maskası da varmış, qubandandır. Deyir, bana dedik ki, mənə tanısa, dedim, yox, tanımıyorum sizi. Mən buna inəyi başına qalmağım. Deyir ki, özüm də bilmirdim, həqiqətən bunu öldürəm. Heç o fikirlərdə getməmişəm. Getdim ki, olan hadisələr hamısını yazmışam, yazılmışıq, yazılıb. Qapı bağlı, bax, bu uşağı da deyir ki, babama dəyərsiniz ki,
Bibin getdi Bakıya. Axşam da sən çıxıb gedərsiniz. Biz elə belə oğlumla getdim. Getdim ki, uca qapı bağlıdır. Qoşuna bir nəfər çağırdım. Qapını açdıq, özü şəxsən çəltək girdi. Roza, Roza gördüm, Roza yoxdur. O bir otaqda bir branca otaq var idi. Girdim ona, qapını belə açanda gördüm yerdə nəsə var. Heç fikrimə də gəlməz ki, bu adam öldü. Dedim, ne puldu da, bu adam olsa həmişə hiylədi. Bu adam sandığı yarardı, bu adam həmişə pulunu aparırdı. Bu adam nə var həmişə, bu maniyaqdır, bu adam insan deyil bu. Az yaşlı Talih Bədəlovun verdiyi ifadəyə görə, o BBC-nin əri Rusiyada olduğu üçün onlarda qaldığını bildirir. Gecə saat 3 radələrində uşaq BBC-nin xırıltılı səsinə yuxudan oyanır və qaranlıqda bir nəfərin qohumunu boğduğunu görür. Neçə yaşın var sənə? Mən 11 yaşım. 11 yaşım. Neçə yaşın oxuyursan? Mən 6-ya keçdim, 12 yaşım. Yaxşı oxursan? Neçə yaşın? 5. Maşallah. Sən nə gördün həmin gün? Danışın. Yatmışdım, gördüm ki, kimsə içəri girdi. Bibim boğuldu. Harada yatmışdın sən? Evdə yatmışdım. Bibinlə bir otaqda yatmışdın. Bir otaqda yatmışdın. Bir otaqda yatmışdın. Aha. Ne oldu sonra? Ayaq bax yanmışdı. Bir de gördüm ki, kimsə içəri daxil oldu. Bibimin üstünü atımdı. Sonra da mən də üstünü atımdı. Mən də gizləndim yorğanın altında. Sonra nəsə oldu, tundu bibim üstünə. Gördü uşağım, tundu bibim üstünə. Kravatdan yerə saldı. Sonra da onu boğdum. Mən də otaqda qaranlıq bir yerdə idim. Oğul saldı da, bu iştirak edir olur. Deyir, ben tanıyırsam, deyir. Ya, danışma. Sonra. Özü gitme kadar. Özü gitme. Oğlum, ey ürəyini danış. Bak, əmrlərə bak, danış. Bizə bak, danış. O qorxucuq deyir, ona görə baxmaq istəyir. Sonra da kaşlığımdan pul istedim, tapa bilmedim. Sonra da kaşlığımın içine baktım, orada xeyli pul var idi. Bir de üç tane üzüğü idi, bir de bir dəstirqa idi. Onu götürdü. Sonra da bir kol koydu, bir tığalar benden istedi. Paltarım yıldı. Sen ümumiyyətcə bax o deyirsən ki, bibimi vururdu, boğurdu. Bunları görürdün hamısını. Ben. Dərk edirdin ki, o nə edir? Yəni, bilirdin, bibinə qarşı nə edir o? Döyməyin anlayırdın, yəni döyüm. Hə, döyməyin anlayırdın. Sonradan bibini otaqdan çıxartdı, yoxsa həmin otaqda qaldı? Otaqdan çıxartdı. Hara çıxartdı? Zala çıxartdı, sonra da zaldan səsləşdi. Zalda nə baş verdiyini sən görürdün? Xeyr, sonra gətdi bibini otağa, yoxsa gətirmədi? Gətirmədi. Gətirmədi. Özü gəldi otağa. Gəldi, paltanı dəyişdi, elədi. Özü gələndə sən iş soruşdun mu, bibin nə oldu, nə elədi? Ben soruşdum. Nə soruşdun? Dedim, bibin öldüm, sən dedim, xeyir öldürməmişəm. Gəl, uzanıb, yatıb. Səndən nəsə istədi? Pul istədim. Sən verdin pul? Mən pulun yerini bilmirdim. Axtardıq, sonra dedim ki, yəni sənin də qarşılığındadır. Sonra da böyle baktı kravatından da gördü karşılık var. Çin'e baktı xeyla pul vardı. Taktı. Özü otağa gelende paltarlı idi yoksa paltarsız idi? Paltarlı idi. Paltarlı idi. Paltarlı neydi? Elə həmin paltardan çıxdı evden yoksa yok? Xeyr, her işten paltarını giyindi sonra bir cığalma vardı. Orası saldı gitti. O çıxardı, elinden çıxardığı paltarı saldı cığalma. Gedende sana bir söz at diye bilirdi. Dedi, mamanı gif deyersen ki, bibim bahçeye gidiyor. Siz deyirsiniz ki, ifadede ki, uşaq yatırdı. Bəs uşaq yatırdıysa, ümumiyyətlə, uşaqla siz əmin gecə hər hansı bir söhbət taparsınız. Xeyr. Xeyr. Mən inanmamışım uşaq orada. Siz həmin evə hardan daxil oldunuz? Zabordan keçdi pəncərə. Yox, evə, evə. Pəncərə. Pəncərədən daxil oldum. Hara keçdi? Yatakta. Yatakta. Kim vardı yatak otağında? Bir de onu gördüm. Uşağı da ben gördüm. Uşağı kimi gördün? Rozan. Gören kimi ne ettin yine içeri? Gördüm Rozan'ı. Birinci neden başladın? Ne ettin? Birinci boğdum ben. Ha? Boğdum onu. Boğdum gördüm. Elektrik yatak yerinde de boğdum. Məsəl ki, bir otaqdan o bir otağa və ya onu dartıb aparırsan ya yox?
Dartı babamın götürüp olmuşum otur. Ona yumruqla, təhpilə, hər hansı zərbə vurmuşsunuz? Mənə də gəlib vurmuşam bir dənə yumruqmuşam. Mənə də gəlib. Orada olduğumuz müddətdə siz evdən hansı, nə götürürsünüz? Siz dediniz burada sərbəst ifadənizdə 60 manat. Bəli, 60 manat. Sonra? Ariş, bir də mobil telefon. Mobil telefon. Sonra? Xeyriş, ariş. Qalta, zar. Qalta, o... Nə qalta? Qan idi. Şalvar idi, bir də köynək, bir də coğraf, əsələ. Nə şalvar? Kimin şalvar? Kimin şalvar? Şalvar. Sonra köynək nə idi? Kimin köynək? Köynək də uşağı özü verir, köynək. Ha? Köynək də uşağı özü verir. Təzə köynək idi, köynək. Təzə. Təzə köynək idi. Sonra siz həmin əşyaları gördünüz. Gedəndən sonra siz hara tutuluyorsunuz əşyaları? Özünüzdən aparırsınız, atırsınız? Başı gəndə maksar yolunu, təmin yolunu tutmuşum. Evdən biraz qalığa çıxanda qalmışdım. Orada o coraplar kimin idi orada? Mən özüm. Həmişdə coraplar. Bəs siz deyirsiniz, uşaq yatırdı və deyirsiniz, indi də ifadənizdə deyirsiniz, köynəyi götürəndə uşaq özü bildi. Öldürəndən sonra deyirəm, uşaq durur. Hə? Öldürəndən sonra durur uşaq. Öldürəndən sonra uşaq durur. Işığı yanlarında durmuş. Təqsirləndirilən şəxsin atası Marif İsmayılov həmin gecə oğlunun sərxoş olmasından xəbərsiz olduğunu bildirir. O, mərhum Roza Bədəlova ilə yaxşı münasibətləri olmasını göstərir. Marif İsmayılov əvvəllər oğlu Bəhruzun əmisinin evindən xırda oğurluq etdiyini təsdiq edir. Cinayət edib cəzasını alır. Nə işləyir? Asan edə bilər. Bir dəqiqə alır, kim edir? Bir dəfə yatdı, ağırlanmadı. Təkrar, yəni elə bir cinayət edir ki, əvəzsiz cinayət edir. Nə yerə göyə salam bir cinayət edir. Bu qaldı ixtiyarat sizin əlimizdədir, cavanlara nəzər alıb. Elə bu uşaq vaxtından əlimizdədir, yoxsa? Yox, mənim uşaqlarım üçün ən ağırlısı idi. Çünki sonradan dedir, Allahın bəlasının başına gəlir. Allah ağırlığına, şeytən qəlbinə gəlir. O adam öldürən, mənim nəsimimdə kökümdə elə adam olursa, bir şey adam öldürmüş. Söz elə bir adam, elə bir qadın. Dinməz, lal dinməz. Bir yazılan gəlsin. Əlbəttə bu, işkinin əlaməti olur. Aydın, işməyindən də mənim xəbərim olmuyor. Sən axşam evdə siz qolunuzu adı sarmışsınız onu? Xeyr, mən yatılı olmuşam, mən bilməmişəm. Mən bilsəm o işkilidir, mən onu yatızdırmamışam, mən yatmadım. O mənlə toya gedib. Bilirəm, toydan sonra... Toyda o gildir, amma işki söyləmək olmuyor. Atan damlı ev içdiyinə görə evin həyatında... Sən də yox, yalandır. O ifadəni yalan verirdi. Müqəddəs Quranımız haqqı yalan. Ya, sən istintaqda nə deyirsən, ay təqsirlə şəxs. Atan da belə deyir. Yalan ifadə verir. Məhkəmə cinayət təqibi ilə bağlı mühüm əhəmiyyətə malik olan halların araşdırılmasına, iş üzrə toplanmış sübutların tam, hər tərəfli və obyektiv baxılmasına əsaslanmaqla belə nəticəyə gəlir ki, göstərilən əməlləri Bəhruz İsmayılov törədib. Onun cinayət əməlləri məhkəmədə özünün qismən etiraf edici ifadəsi ilə yanaşı şahid ifadələri və tədqiq edilmiş sənədlərlə sübuta yetirilib. 2008-ci il oktyabrın 22-sində 1984-cü il təvəllüdlü Bəhruz İsmayılov 15 il müddətinə azadlıqdan məhrum etmə cəzasına məhkum edilir. Məhkəmənin hökmünə əsasən İsmayılov Bəhruz ilk 4 ilini həbsxanada, qalan 11 ilini isə ciddi rejimli cəza çəkmə müəssisəsində çəkəcək. Qeyd edək ki, onun hazırki cəza müddətinə əvvəlki cəzasının çəkilməmiş hissəsi olan 1 il 6 ay müddəti də birləşdirilir.